yaşından xəbərimiz var, nə də rənglərinin sehrindən, cazibəsindən. 100 illərdir bizimlə yol gəlir. Ən xoş, şən günümüzdə qiymətli sərvət kimi üstümüzdə gəzdiririk. Kəlağayı hər qadın üçün xüsusi hazırlanan, tayı bərabəri olmayan valehedici baş örpəyidir. Ölkəmizdə onun vətəni Baskal sayılır. Kəlağayıya hörmət, qadına olan ehtiram qədər daim zirvədədir və evin ən əziz yerində qorunub saxlanılır. Onu hətta ölkəmizin hüdudlarından kənarda yaşayan azərbaycanlıların evlərində də görmək mümkündür. Hazırda aksesuar kimi istifadə olunan kəlağayı Azərbaycan mədəniyyətində böyük rola malikdir. Əgər əvvəllər bunu yaşlı qadınlar bağlayırdılarsa da, hazırda gənc xanımlar arasında da buna böyük tələbat var. Biz o tələbatı fikirləşərəkdən yeni mağaza açdıq Gəncəmizdə. Burada bizim kəlağayı növlərimiz vardır və rəhbərə çeşit-çeşit kəlağayı növləri var. Kəlağaylarımız 1.60-ın 1.60-ı olur, böyük ölçüləri olur, 1.20-nin 1.20-yə balaca ölçüləri olur, bir də 1.90-ın 93-ə şərflərimiz olur, ipək şərflər olur. Bu da ölçüsündən asılı olaraq 1.60-ın 1.60-ı olan kəlağaylar 60 manatdan başlayır. 1.20-nin 1.20-yə 50 manatdan, bir də o dediyim şərflər 1.20-nin 93 olanlar isə 30 manatdan. Gəncəmizdə insan artıq belə qəbul edib ki, kəlağaya satışı yoxdur. Amma əksinə bizim mağazamızda hər çeşiddə, hər ölçüdə və hər bəzəkdə kəlağaylarımız mövcuddur. Xanımlar onu da bilməlidirlər ki, kəlağayını əsasən kişilər hazırlayır. Hər baş örtüyündə rənglərin, naxışların dili ilə kişilərin qadınlara münasibəti, hissləri, duyğuları əks olunur. Kəlağay taşlıq, zəriflik, incəlik mənalarını özündə birləşdirməklə yanaşı, eyni zamanda insana gözəl ovqat bəxş etməyi hiss etdirmişdir. Kəlağayın rənglərinə görə onu örtən qadın kimliyini müəyyən qədər təyin etmək mümkün olmuşdur. Gənc qızlar və gəlinlər daha çox ağ, səhraya və qırmızı rəngli kəlağaydan istifadə etmişlər. Nisbətən yaşlı qadınlar isə böyük, noxlu rəngli kəlağayı örtmüşlər. Toy günü gəlinin başına qırmızı kəlağayı salmışlar. Bu da xoşbəxtlik anlamındadır. Folklorumuzda belə bir alqış da var. Ağ yaylıqlı olasan. Toyda xonça aparanda xonçanın üstünə qırmızı kəlağayı salardılar. Bəy tərəfində bəyin və sağdış solduşun qoluna qırmızı kəlağayı bağlayardılar. Necə eləyə bilər ki, kəlağayı yenə əvvəlki mənada işlənsin, əvvəlki qədər işlənsin. Toylarımızda açıq-saçıq geyimlərin əvəzinə zövqlə hazırlanmış milli geyimlərimizin istifadəsinə başlanılmalıdır. Kəlağayı da daxil olmaqla bu geyimlərimizi bərpa etmək və yaşatmalıyıq. Mənbələrin məlumatına görə, hələ orta əsrlərdən Gəncə və Baskal kəlağayları xarici ölkələrə də ixrac olunurdu. Yerli və xarici turistlər bu nadir sənət nümunəsini suvenir kimi öz kolleksiyalarına daxil edirdilər. Onu da qeyd edeyim ki, dükkanımızda uşaqlar üçün kəlağaylar var və bu arada kəlağaylarımızın hamısı təbii ipəkdən hazırlanır. 30 manat təşkil edir uşaqlar üçün kəlağaylar. Müsahibimiz deyir ki, indi də kəlağaylara maraq çoxdur. Buna həyata keçirilən mədəniyyət siyasəti nəticəsində nail olunub. Dövlətin, eləcə də Heydər Əliyev Fondunun Azərbaycan mədəni irsinin mühafizəsinə yönələn səyləri kəlağayını sözün əsl mənasında yox olmaqdan qorudu. Nəticədə, minilliklər boyu tarixin sınaqlarından alnı açıq çıxan xalqımız daha bir uğura imza attı. 2014-cü il noyabrın 26-sında Azərbaycan kəlağayı sənəti, kəlağayı simvolizmi və ənənəvi sənəti adıyla UNESCO-nun qeyri-maddi mədəni irsi üzrə reprezentativ siyahısına daxil edildi. Fidan Muradlı, Ramil İmranoğlu, Gəncə.